Görkəmli Azərbaycanlı sənədli film rejissoru Nazim Rza İsrafiloğlu 80 yaşında vəfat edib. Nazim Rza İsrafiloğlu Gəncə şəhərinin ziyalı ailələrindən birində anadan olub. Atasının babası Rza Əsədullayev Gəncə bölgəsində tanınmış bir xeyriyyəçi, ana babası Mirzə Məhəmməd Axundzadə isə ilk Nizamşünas Difay Partiyası Gəncə şöbəsinin katibi olub. 1945-ci ildə ailə Nazim Rzayevin orta məktəbdə oxuduğu və fortepiano sinfində musiqi təhsili aldığı Bakıya köçüb. Nazim Rza İsrafiloğlu sənədli film istehsalı sahəsində odlu məmləkət. Neft və Cahan Savaşı Axundzadə iki hissəli sənədli film Ermənilər. Parisizmin anatomiyası neft kimi görkəmli əsərlər yaradıb. Allah rəhmət eləsin.